Gürcüstanda 14 yaşlı Azərbaycanlı Aytaç Şahmarovanın qətliə yetirilməsi ilə əlaqədar daha 2 nəfər həbs edilib. Məlumatı Gürcüstan Daxili İşlər Nazirliyi yayıb. Bildirilib ki, Daxili İşlər Nazirliyinin Kakheti polis şöbəsinin əməkdaşlarının həyata keçirdiyi əməliyyat-istinqaq tədbirləri nəticəsində Saqareca bələdiyyəsinin Ələmbəlik kəndində Aytaç Şahmarovanı qətliə yetirməkdə təqsirli bilinən əri Alim Sadiqovun əmsemin 1972-ci ildə təvəllüdlü Aslan Abdullayev və 1997-ci il təvəllüdlü Əmsəoğlu Bilal Abdullayev cinayət barədə məlumat verməmək ittihamı ilə həbs edilib. Bildirilib ki, alim Sadiqov 2009-cu il təvəllüdlü Aytaş Şahmarovanı qanunsuz evlənmək məqsədi ilə azadlıqdan qanunsuz məhrum edib və onu Əmsi Aslan Abdullayevin evinə aparıb. Polis əməkdaşlarının istintaq və prosessual hərəkətlərinin icrası nəticəsində hakim Aslan Abdullayev və Bilal Abdullayevin təqsirləndirilən şəxs qismində həbsinə qərar verib. Hayatac Şahmarovanın təhsil aldığı Dumanısa bələdiyyəsinin yuxarı Qarabulaq kənd məktəbinin direktoru Hamlet İsmayilov da yerli resurs mərkəzində dindirilib. Yerli kütləvi informasiya vasitələrinin məlumatına görə, dindirmə zamanı onun halı pisləşib və klinikaya aparılıb. Bununla belə o klinikaya aparılarkən Hayatacın qaçırılmasından xəbərsiz olduğunu deyib. Oktyobrun 5-də Aytacın anası gəlib mənə dedi ki, qızım 2 gün sonra məktəbə gələcək. O mənə qızın qaçırıldığını deməyib deyə direktor bildirib.